Salam əziz izləyicilər, Sabirabad rayonunda 2005-ci il təvəllüdlü Tural Həsənov xalaqısı qızı 2009-cu il təvəllüdlü Samirəyə təcavüz edib. Qeyd edək ki, cinayət işində adı keçən şəxslərin adları şərti verilib. Bizim medianın əldə etdiyi məlumata görə hadisə 2021-ci ilin iyulun 12-sində baş verib. Tural həmin gün saat 11 radələrində rayonun Cavad kəndində yaşayan Samirənin evdə tək olduğunu bilib və onlara gelib. O Samirənin mətbəxtdə təmizlik işləri apardığını görüb və onunla cinsi əlaqədə olmaq fikrinə düşüb. Bu məqsədlə Tural xalasının qızını zorla yataq otağına tərəf aparıb. Bu zaman Samirə müqavimət göstərib və qışqıraraq səs-küy salıb. Kömək istəyən Samirə xalası oğlunun əlindən çıxmağa çalışıb. Samirə özünü müdafiə etmək üçün divara söykənmiş oxlovu əlinə götürüb və Turala müqavimət göstərib. Samirə əlində olan oxlovla Turalı vuraraq ona xəsarətlər yetirsə də, o öz hərəkətlərini davam etdirib, axlovu Samirənin əlindən alaraq kənara atıb. Tural Samirəni döyərək ona müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Turalın çarpaydan yerə yıxılmasından istifadə edən Samirə otaqdan qaçıb və Tural onu zorlaması istəyinə nail ola bilməyib. İstintaq orqanı tərəfindən Turalın barəsində Cinayət Məcəlləsinin 29.149.3-3. Təqsirkar şəxs üçün aşkar surətdə 14 yaşına çatmayan şəxsi zorlamağa cəhd maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə ifadə verən Tural ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. O qeyd edib ki, xalası qızını zorlamaq fikri olmayıb. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Tural 5 il 7 ay 15 gün müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan Turalın müdafiəçisi tərəfindən apellyasiya şikayəti verilib. Vəkil müdafiə etdiyi şəxsin barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Şirvan Apellyasiya Məhkəməsinin qərarı ilə Turalın barəsində verilmiş şikayət təmin olunmayıb. Qərardan narazı qalan müdafiəçisi Ali Məhkəməyə kasasiya şikayəti verib. Müdafiəçi qeyd edib ki, Turalın əməlində cinayət tərkibi yoxdur və onun barəsində olan hökm ləğv olunmalıdır. Vəkil qeyd edib ki, zərər çəkmiş şəxsin məhkəmədə verdiyi ifadələri həqiqəti əks etdirmədiyi birinci instansiya məhkəməsi tərəfindən sübuta yetirilib. Ali Məhkəmədə hakim İlqar Qılıcovun sədrliyi ilə başlanan prosesdə Turalın müdafiəçisi tərəfindən verilən kasasiya şikayəti qismən təmin edilib. Şirvan Apellyasiya Məhkəməsinin 2 mart 2022-ci il tarixli qərarı ləğv olunub və şikayət yenidən araşdırılması üçün apellyasiya instansiyasına qaytarılıb. Yaxın günlərdə bu iş üzrə yenidən məhkəmə prosesi başlanacaq. Qeyd edək ki, hadisə baş verən vaxt Tural orta məktəbin 11-ci sinif şagirdi olub.